Hürmetli Taşkəsənliler, Hacı ve kardeşler, Müzəffər Ali Baş Komandan, Cənab İlham Əliyevin rəhbərliyi altında Azərbaycanın cəsarətli, güclü ordusu işğal altında olan torpaqlarımızı erməni işğalçılarından azad elədi. Qarabağda Azərbaycanın bayrağını yüksəklərə qaldırdı. Zəfər bayrağını Qələbə meydanında qeyd etdi. Yeni müasir Azərbaycan tarixini yazdılar. Vətən müharibəsi doğma torpaqlarımızın azad olunmasında neçə-neçə hərbiçi əsgər və zabitlərin şəhid olur, müqəddəs zirviyə yüksəlməsində çox böyük onların qanıtmasına bu torpaqların əldə olunması başa gəlmişdir. Belə şəhidlərimizdən biri də Cəfərov Vüsal Səlxəddin oğlu, bizim balamız Daşkəsən rayonunda doğulub böyüyən və bu günləri bütün el-oba onun dəfn mərasiminə gəlib şəhidimizin valideynlərinə başsağlığı verir dərin hüzünlə və Allah bütün şəhidlərimizi rəhmət eləsin və biz Azərbaycanlılar da hər birimiz bütün şəhidlərimizin qarşısında baş əyirik, onların ruhu qarşısında və valideynlərinə də böyük ehtiram edirlər, bizim ordumuzdur, onların xidmətində qulluğundurlar. Şəhidlər unudulmur və şəhidimiz əbədi olaraq qəlbimizdə yaşayacaq. Ulu Tanrı Azərbaycan Respublikasının Prezidenti, Ali Başkomandan Cənab Prezidentimizi qorusun. Prezidentimiz dövlətimizi, xalqımızı, bu müstəqilliyimizi qorusun. Amin. Bir daha da sizlərin hər birinə burada iştirak edən qardaş və bacılarına təşəkkür və minnətdarlığımızı bildiririk ki, belə şəhidimizin dəfn mərasimində yüksək səviyyədə iştirak edirik və inanırıq ki, şəhidlərimizin də ruhu şad olacaq və bir daha da bütün Daşkəsənlər adından şəhidimizin atasına, anasına, valideynlərinə, yaxınlarına başsağlığı veririk. Allah rəhmət eləsin. Müzəffər Ali Başkomandanlar sağ olsun. Torpağımız daimi olaraq bircə işğal altına düşməsin. Mənim oğlumun bax bu bayraqdan ötəri sevə-sevə canından olduğu torpaq bir daha işğal altına mənfur əksi ermənilərin tapdağı altına düşməsin. Hamınıza təşəkkür edirəm.
hamı çok yüksek seviyede. Benim babamın derdine iştirak edilmiş. Çok sağ ol. Amin, amin ya Rabbil alemin. Allahümme khilil müminine vel müminat. Vel müslimine vel müslümat. Elehya minhum vel envat. Cemi burada yatan şehit kardeşlerimiz ve indi defn olunan Hüsal Sahleddin onun ruhuna. Fatihe. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Malikirrahim. İyyâke na'budu ve iyyâke nestaîn. İhdinâ sırâtel müstakîm. Sırâtel lezîne en'amte aleyhim. Gayril mağzûbi aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Kul huvallâhu ehad. Allahus samed. Lem yelid ve lem yûlad ve lem yekun lehu kufuven ehad. Allahümme salli alâ Muhammed ve alâ âli Muhammed. Allah rahmet eylesin. Allah bütün şehitlerimizin ruhunu şad eylesin.